Çəkiliş zamanı məlum oldu ki, rayonun Üzeyir Hacıbəyov küçəsində olan təhlükə saçan bir neçə iri gövdəli qurumuş ağaclar təkcə Şahmar Musayevin deyil, ətrafda olan bir neçə yaşayış evi üçün təhlükə saçır. Müsahibimiz deyir ki, təqribən il yarım öncə güclü külək nəticəsində bu qurumuş ağaclardan biri yaxınlıqdakı binanın üzərinə aşdı və binanı yararsız vəziyyətə saldı. Bundan sonra biz digər ağacların ərazidən götürülməsi məqsədilə şəhər bələdiyyəsinə yazılı olaraq müraciət edərək bu təhlükə saçan ağacların ərazidən götürülməsini istədik. Amma təəssüflər olsun ki, müraciətimizdən 6 ay keçməsinə baxmayaraq, hələ də ərazidə heç bir iş görülmüyüb və biz qorxu içərisində yaşayırıq deyə müsahibimiz bildirib. Bu məhəllədə yaşayıram. Mənim evim bax bu göstərilən, görünən evdir. Bu da həmin o şikayət elədiyimiz ağacların özüdür. 3 ədəd ağac olub bu. Onun biri yıxılıb keçən illəri külək aşırdı, çürük ağaclardır. O binanı uçurduk. İndi üçüncü ağaclar da uçsa bizim bax bu əhatədə olan elektrik xətti, internet xətti, sonra nə bilim telefon xəttləri burada saat qalmayacaq bu bir. Sonrasındakı o binanın ağacı uzunluğu o kadar hündürdü ki o gedib biz düz bizim evəcən çatır. Biz istəyir ki ağac hiç olmasa tərkəz şəraitdə götürülsün. Biz de rahat yata bilək də. Gecələr inan ki külək qalxan kimi çox narahatçılığına heç bəlkə də yatmırıq. Şahmar Musayevin şikayətini dinlədikdən sonra üst tutuq Ağsu şəhər bələdiyyəsinə. Vətəndaşların ərizəsinə əsasən biz həmin sənədləri ərizələşdirib ekoloji idarəsinə, regional ekoloji idarəsinə müraciət edirik. Alınan cavab nəticəsində hər hansı ekspert rəyinin kəsilməsi ya budanması hansı ağaca, hansı ünvanda görsədilən həmin görsədilən ərizələr əsasında da icra olunur. Yəni bu ağac yəni ki yaxın. Bəli, bəli, həm vətəndaşın müraciət etdiyi ağacda yaxın günlərdə cavab gələcək. Qurban Vidadoğlu, Əgiz Abdurrahmanov, Aqil Əsədov, Dünya TV.